Azərbaycanda oyuncaq tələbatını xaricdən gələn mallar ödəyir. Səbəb isə idxal oyuncaqların qiymətinin aşağı olmasıdır. Bu məhsullar əsasən Çin kimi Asiya ölkələrindən gətirilir. Tərkibində qurğuşun, kadium, arsen və xrom kimi ağır metalların miqdarının yüksək olduğu Çin mal oyuncaqların potensial ölüm təhlükəsi xəbərini Avropa Komissiyası hələ bir neçə il əvvəl açıqlamışdı. Adı çəkilən metallar uşaqlarda sonsuzluq, leykoz, autizm, hətta xərçəng xəstəliyinə belə səbəb ola bilir. Mədə bağırsağa dəhşilik verə bilər, qusma verə bilər. Diariya verə bilər. Yəni zəhərlənmə də, yəni bunlar belə bir şeylə ağır metallardır da, yəni bunlardan biraz ehtiyatlı olmaq lazımdır. Simbol uşaqlarda. O böyüklərə ağır fəsad verir, o da qala uşaqları. Nikeldir, xromdur. Bunlar əsas kontakt dermatit, ağır dermatitlər verə bilərlər. O da ağır bir çətin müalicə olunan bir xəstəlikdir. Keyfiyyətsiz oyuncaqla təmasda olan uşaqlarda xroniki quruğuşun toplanması prosesi də gedə bilər. Balacalar oyuncağı ağızlarına aldıqları üçün ağız yoluyla tənəffüs sistemi zərər görür. Rezindən hazırlanan dırnaqarası sərfəli oyuncaqlarda oksigenin kimyəvi sərfiyyatı, sterol miqdarına görə tələblərə cavab vermir. Odur ki, tərkibində propilen maddəsi olan və qiyməti ucuz olan oyuncaqlar təhlükəlidir. Rəng maddələri, olur da boyaq maddələri. Əksəriyyətə standarta uyğun gəlməyən rənglərdir, onun hesabına aşağı qiymət ucuz alınır. Oyuncaqlar polietilindən, polimer materiallardan, kimyəvi məhsullardan alınır və bunlardakı xam malı elə də bahalı material deyirlər. Və onların emalı üçün avadanlıqlar da bir bahalı material kəsb etmir. Sadəcə olaraq onların sonunda o gələn maya dəyərinin qiyməti, onların bütün xərclərin üstünə gələndə bugün Azərbaycanda istehsal olunan məhsulun maya dəyərindən, kənardan gətirilən məhsulun maya dəyərindən fərq olur. İnkişaf etmiş ölkələr bu məsələ ilə mübarizəyə çoxdan başlayıb. Avropa Birliyi ölkələri, Rusiya, ABŞ, Çindən idxal olunan oyuncaqları bazarlarından yığışdırıblar. Oyuncaqların üzərində SE yazılan etiket var ki, bu etiket bütün dünyada oyuncaqların keyfiyyətini göstərən standartdır. Buna görə də SE nişanı olmayan oyuncaqların alınması məsləhət görülmür. Uşaq oyuncaqları və ümumiyyətlə az yaşlılarla bağlı uşaq qidaları, bütün məsələlər çox ciddi nəzarət altındadır. Qanunvericilik tələb edir ki, ölkəmizdə istehsalı həyata keçirilən və yaxud idxalı həyata keçirilən uşaq qidaları, uşaq geyimləri və uşaq oyuncaqları məcburi şəkildə sertifikatlaşdırılsın. Sertifikatlaşdırmanı komitənin akreditasiya etdiyi sertifikatlaşdırma orqanları həyata keçirir və alarkən, əgər şübhələnirlərsə həmin məhsuldan, satıcıdan uyğunluq sertifikatını tələb etmək hüququ var alıcının. Ona görə də alıcıları bu sahədə diqqətli olmağa çağırırıq. Üzərində istehsalçı adı və ünvanı, milli standartı, əsas təyinatı, yaş uyğunluğu, istismar təlimatı öz əksini tapan oyuncaqlara üstünlük verilməlidir. Pis qoxu gələn, yaş parça ilə silinən zaman rəngi çıxan, eləcə də tükləri çıxan oyuncaqlar balacalar üçün potensial təhlükədir. Oyuncaq seçimi zamanı uşağın psixi-fiziki inkişafı da nəzərə alınmalıdır. Mütləq uşaqların cinsiyyətini, yaşlarını və maraq dairələrini nəzərə almalıdırlar. Maşa və Ayı, Tom və Jerry kimi bir çox çizgi film personajlarının oyuncaqları uşaqlarda aqressiya, tərbiyəsində geriləmə kimi mənfi təsirlər göstərə bilər. Yaxşı olardı ki, oyuncaq seçərkən diqqətlə seçməliyik ki, oyuncaqlar uşağın dostu olsun, onlarda müsbət təsir yarada bilsin. Ölkədə oyuncaq istehsalı aktual deyil, çünki tələbat yoxdur. Ucuz Çin bazarı istehsal imkanlarını kölgədə qoyur. Oyuncaqların istehsal qiymətləri hesablananda xaricdən gəlmə, xüsusən Çindən gəlmə, İrandan gəlmə, oyuncaqlarla müqayisədə bizdə maya dəyər baha olur. Və sabah satışa çıxanda bunların keyfiyyətində, dizaynda rəqabət qabiliyyətli olsa da eyni malın, eyni belə deyək də, hədiyəlik ya oyuncaqlı bir məhsulun qiymətinə fərqə görəndə qeyri-ixtiyari istehlakçılar ucuz mala qaçırlar. Düzdür, yerli istehsal baha başa gələr. Amma gələcəyimizin sağlamlığı daha önəmlidir. Unutmayaq ki, oyuncaqlar uşaq həyatında əyləncə kimi görünsə də, bunun altında başqa risklər də yatır.